Salam YouTube kanalımızın izləyiciləri, xoş gördük sizləri. Burada mən Mehri üçün belə bildiniz artıq nədir bu partladandan almışdım. Mehri bunu təbii ki, heç yarım saat keçməmiş artıq məhv elədi. Səhərdən deyirəm ki, Mehri bu gecə rahat yatarsan. Onu da qırdın, rahatladın, hə? Mehrinin çox qəribə oyun düşüncələri var. Yəni onu normal şəkildə oynamır. Onu qırıq, bütün onun içindəki suyu yerə tökdü birincisi. Sonra qırdı. İndi içinə salıb çıxardır və bu onun üçün daha maraqlıdır sanki. Eybi yox. Canı sağ olsun. Necə maraqlıdırsa elə də oynasın. Əsas odur ki, oynamaq istəyir. Hə. Yoxdur içindəki su. Əziz izləyicilər, zəhmət olmasa YouTube kanalımıza abunə olun. Abunə olmadan izləyənlər çoxdur. Bizi hardan izləyirsiniz, yazın şərhlərə. Bizi nəyə görə izləyirsiniz, onu da yazın şərhlərə. Bizdən daha çox hansı vloqlar, hansı tipli shorts videolar görmək istəyirsiniz, onları da yazın. Biz bilək ki, sizin maraq dairəniz nədir və ona uyğun videolar çəkək. Mehri bu gün yaxşı yeməyibdi yeməyini. Amma ümumi atışdırmalıqlardan doyubdu. Gündə çalışıram ki, bir dəfə sup verim. Qalan da ümumi evdə bişən qidalardan yesin. Banan mütləq, mandalin mütləq, mövsüm meyvələrdən alma. Çalışıram ki, ən çox ürəyi necə istəyirsə elə də qidalansın. Çox məcbur eləmirəm. Bu da bizim Bakımızın havası. Bakı küləklər şəhəridir. Amma xahiş edirəm Bakı bu qədər də küləkli olma. Burada bir dənə pişiyimiz var. Bizdən yemək gözləyir. Piş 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 piş. Piş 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 piş. Və Mehri burada qarabaşaq yeyir. Düzdür, indi qabları qarışdırır. Amma Mehri paxlaları çox sevir. Qarabaşağı da sevdiyinə görə mən onu sevə-sevə verirəm. Çünki həm qanı artırır, həm də yaxşı həzm eləyir. Həm də xeyirli qidalardandır. Mehri, zəhmət olmasa yeməyini ye. Səhərdən yeyirdi, artıq qurtarana yaxın video çəkməyə başladım. Amma yeməyini demək olar ki, mənə lazım olan qədər yeyib. Mehri, kameraya bax. Mehri yeməyi özü yeyir, mən onun ağzına vermirəm. Bəzən, çox nadir hallarda verirəm. Amma belə yeməyin hamısı özü yeyir. Belə, siz də qarabaşaq bişirin, övladlarınız yesin. Ay. Mehri, eləmə.